İyulun 3-nə keçən gecə Ermənistan silahlı qüvvələrinin Azərbaycan-Ermənistan dövlət sərhəddinin Toğuz rayonu istiqamətində törətdikləri təxribat nəticəsində şəhid olan baş leytenant Rəşad Rəşidoğlu Mahmudovun nəşi doğulduğu Biləsuvar rayonunun Aşağı Cürəli kəndinə gətirilib. Dəfn mərasimində Biləsuvar rayon icra hakimiyyətinin rəhbərliyi, hərbçilər və rayon istimaiyyətinin nümayəndələri iştirak edib. Rəşad Mahmudov kənd qəbristanlığında dəfn olunub. Şəhidin tabutuna bükülmüş Azərbaycan bayrağı Tahsi Bayram Hüseynova təhvil verilib. Rəşad Rəşidoğlu Mahmudov 1992-ci il 2 iyul Biləsuvar rayonunun Aşağı Cürəli kəndində anadan olmuşdur. 2007-ci ildə Cəmşin Naxçıvanski adına hərbi listəyə, 2010-cu ildə isə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olub. 2014-cü ildə təhsilini bitirdikdən sonra leytenant hərbi rütbəsini alıb və Milli Orduda xidmətə başlayıb. O ilkinlərində Atistafa, sonra isə Tovuz rayonlarına təmas xəttində xidmət etmişdir. Evin tək oğlu idi. Qardaşı yeniyetmə yaşlarında dünyasını dəyişib. Anasının himayəsində böyümüşdü. Subaydı. Allah rəhmət etsin.